Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Biləqədidə ağır yol nəqliyyat hadisəsi baş verib. Referansiyaz xəbər verir ki, hadisə səhər saatlarında Xocəsən yolunda qeydə alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Qafqaz İnfo'nun sorğusuna cavab olaraq bildirilib ki, Opel və Ford markalı avtomobillərin toqquşması nəticəsində bir nəfər ölüb, üç nəfər xəsarət alıb. Qəza zamanı Opel'in sürücüsü 47 yaşlı Şahid Rəşidov hadisə yerində dünyasına dəyişib, sərnişini xəsarət alıb, həmçinin Ford'un sürücüsü və sərnişini də müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya çatdırılıblar. Faktla bağlı araşdırma aparılır.